Xəbər verildiyi kimi dünən saat 12 radələrində Naxçıvan Muxtar Respublikasının Babək rayon Nehrəm qəsəbəsi 3 saylı tam orta məktəbində aparılan təmir işləri zamanı binanın bir hissəsinin uçması nəticəsində 4 nəfər işçi hadisə yerindəcə həlak olub. Bir nəfər isə bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Qafqaz İnfo xəbər verir ki, Baş Prokurorluq hadisə zamanı həlak olan şəxslərin adlarını açıqlayıb. Beləliklə, 2000-ci il təvəllüdlü Qadir Süleymanov, 1972-ci il təvəllüdlü Həsən Əliyev, 1961-ci il təvəllüdlü İbrahim Məhərrəmov, 1988-ci il təvəllüdlü Asəf Rüstəmov. Hadisə nəticəsində xəsarət alan şəxs isə 1996-cı il təvəllüdlü Ali Əliyevdir. Hazırda Babək rayon prokurorluğunda təxirə salınmaz araşdırmalar davam etdirilir. İctimaiyyətə əlavə məlumatlar veriləcəkdir.